yani köhnə hökumətin yeni biçimdə təqdim edilməsiylə tanış olduqda yadıma böyük şairimiz Məmməd Araz'ın bir bəndi düşdü. Gedir yal davası, sümük davası, gedir vurha vurla çəpik davası, gedir milyonçunun qətik davası, mən bu hökumətin nəyindən küsüm? Dostlar, siz beynəlxalq aləmin münasibətini gördünüz. 9 oktyabrın qalibinə gələn telegramları gördünüz, mesajları gördünüz. Heç birində qələbə sevinci yoxdur. Heç birində seçki avı havası yoxdur. Heç birinin təbrik məzmunu yoxdur. Yalnız 9 oktyabrda seçki adı altında hakimiyyəti mənimsəmiş və bununla da Azərbaycan xalqına qarşı ən ağır cinayət törətmiş.